olsun değerli dostlar. Yine de sizden görüşe gelmişik. Bugün size 11 sentyabr 2020'ci astroloji prognozlarını demək istəyirəm. Bu əlimdəki gödəkçəni elə-belə nümayiş elətdirmirəm. Bu jurnalistlərin geyim formasıdır. Bu geyim ona görə belə düzəldilib ki, ona görə bu istehsal olunub ki, bizlərə, jurnalistlərə verilib ki, bu geyimdə olanlar toxunulmazlığı, bu geyimdə olanların toxunulmazlığı təmin olunsun. İstənilən hadisədə, istər fövqəladə hadisələrdə, istər ictimai-siyasi hadisələrdə, ən qaynar hadisələrdə, bax bu jileti deyək, jurnal jiletini, gödəkçəsini geyinən insanlar azad hərəkət edə bilsin. Polis, digər tutaq ki, yanğın söndürmə idarəsindən olanlar və digər məsələlərdə, hətta hərbi qarşı durmalarda belə geyim geyinənlərə toxunmasınlar. Təəssüf ki, sentyabrın 9-unda Bakı şəhərində bunun əksini gördük. Siyasi məhbus deyək, tutulan və hamının iddia elədiyi həbs olunan Tofiq Yaqublunun müdafiəsi üçün Bakı şəhərinə yığışan insanları polis zorakılığı ilə dağıdıldı. Bu öz yerində, bunun özü bir qanunsuzluq. İnsanlar kiminsə şərlənib tutularaq həbs olunmasına etiraz bildirdilər. Və jurnalistlər də bunu işıqlandırırdı və jurnalistlərə qarşı da vəhşilik törədildi. Hətta o həddə çatdı ki, jurnalistlər mətbuata dəymə, mətbuata toxunma, mediaya toxunma şüarı ilə artıq onlar da aksiya, qısa müddətdə aksiya keçirilə. Çox təəssüf ki, mən səhhətimdən bağlı bugün çıxa bilmədim. Hadisədən də biraz geç xəbər tutdum. Sadəcə buna mən, bilirsiniz, çox məsələ var. Mən prognozda bunu demək istəmirəm. Ayrıca yəqin ki, çıxışım olacaq. Həmişə deyirdilər ki, Prezident İlham Əliyev humanistdir, o tutulanları, siyasi məhbusları azad eləyir. Ramiz Mehdiyev dərhal arxasında bir iki nəfər başqasını tuturur, onu gözdən salmağa çalışır. Bugün də Ramiz Mehdiyev yoxdur deyirsinizsə, o zaman bəs bunu kim eləyir? Bu adam müharibədə iştirak edən insandır. Bu adam açıq-aşkar doğrular danışan insandır. Bu adamı iki dəfə milli qəhrəman adı təqdim ediblər, götürməyib ki, Qarabağ azad olunmamış. Mən bunu istəmərəm. Yəni, borcumu yerinə yetirəcəm. Çox şeylər var. Bu barədə şəxsi çıxışlarımda danışmışam. Və bugün bilirsiniz, biabır olmuşuq, biabır olduq. Polisin vəhşiliyi. İnsanın əgər tutaq ki, icazəsiz aksiyatsa qolundan tutaq var. Hətta orada qadın polislərin də zorakılığını gördük. Bunu deməyə ehtiyac yoxdur. Hər biriniz baxırsınız və mənə bir vətəndaş olaraq, bir Qarabağ qadısı olaraq çox pis təsir elədi. Və hər şey bir qırağa. Tofiq Yaqublu da Qarabağda könüllü gedib qanı tökülən insandır, əziyyət çəkən insandır, o ağır, bilirsiniz, insan var heç posta dura bilmir, insan var heç o bölgəyə Ağdam, Tərtər, nə bilim, Goranboy tərəfə getmir, deyir, orada vurarlar, döyüşərlər, nə bilim, nəsə olar, belə qorxub getmirlər, amma sən gedirsən düşmənin 50 metriyində, 100 metriyində üz-üzə dursan, hər anın ölümü ola bilər. Ən azı mən bir cəhbədaşım kimi onun şərlənərək tutulmasını, çünki ispat olunmayıb heç bir şey, xuliqanlıq. O heykəlikdə kişi nə xuliqanlıq eləyə bilər, sadəcə deyilən motivlə əslində niyə tutulduğunun həmişə arasında ziddiyyət olub. Bu adam üç dəfə yatıb, həyatının ən qaynar vaxtını, ən gözəl vaxtlarını bu türmədə keçirib, qızının vəfatını türmədə eşidib, o biri qızının evliliyini türmədə eşidib də belə deyək ki, yəni bu o gözəl günləri görməyib. Bu ağır bir vəziyyətdə və azılıq aksiyası keçirdir. Artıq 10-cu gündə artıq baş gicəllənməsi var. Bu yəni o qədər mi böyük bir problemdir ki, indiki dövrdə hamı Turan, Türkçülüyü, Qarabağ azadlığı, hamı belə bir hayqıran bir məqamda onu tutub saxlayırsınız. Yəni bu qədər insan elə belə çıxmır. Bütün media dəstəkləyir, hətta hakimiyyət yönlü bəzi insanlar da onu dəstəkləyir. Mən sadəcə olaraq bu günlük proqnozdan qabaq
Bunu deməyə özümə borc bildim. Çox təəssüf edirəm ki, yəni səhhətimlə bağlı çıxa bilmədim bu gün. Həmişə belə qaynar hadisələrdə oluram, gedirəm və bu əynimdəki jileti ona görə geyindim ki, yəni bizim çox təəssüf ki, bizim mediamızda bu vəziyyətə salırlarsa, zorakılıq göstərirlərsə, vəhşicəsinə sürüyüb insanları aparırlarsa, buna mən etiraz eləyirəm. Axıra qədər də etiraz eləyəcəm. Biz başqa şeylər gözləyirik hakimiyyətdən, prezidentdən, amma başqa şeylər görürük. Biz onda o məntiqlə düz gəlmir. Bu şeyləri biz Qarabağdan gözlədiyimiz halda sanki bizim özümüzə, millətin özünə belə zorakılıq göstərilirsə, bu çox pis hadisədir və çox pis şeylərə gətirəcək. Mən artıq neçənci dəfə də deyirəm ki, əgər islahatlar aparılmasa, ya Qarabağda nəsə eləməli, ya islahat. Üçüncü yol yoxdur, üçüncü yol xaosdur, üçüncü yol ixtişaşdır, üçüncü yol çox pis nəticələrə, ağlımıza gəlməyən pis nəticələrə aparan yoldur. Yenə bir daha kəskincəsinə öz etirazımı bildirirəm. İkinci qüvvə deyirlər, köhnə qvardiya deyirlər, yeni qvardiya deyirlər. Bugün artıq mən xəbərlərdən, başqa informasiya mənbələrindən hiss elədim ki, artıq üçüncü bir qüvvə də var. Həmişə belə olur. Ona görə də Allah qorusun, Allah bu polislərə, əmir verənlərə insaf versin. Deməli, əgər bunu prezident öz iradəsi ilə eləməyibsə, deməli, yenə də keçən söhbətimdə dediyim kimi, yenə də Ramiz Mehdiyevin müdaxiləsi var. Deməli, yenə də onların əlində olan qüvvələr hələ də ölkədə siyasi gedişatı dəyişdirməyə, yönətməyə qadirdirlər. Mən ötən dəfə də dedim ki, dedilər, nə vaxt buraxılar sizcə? Dedim, Ramiz Mehdiyev nə qədər səlahiyyəti azalsa, nə qədər zəifləsə, bir o qədər tez çıxacaq. Görünür, hələ də güclüdür, hələ də hökmünü verə bilir. Antidemokratik düşüncələrini, ideologiyasını yeridir. Başınızı ağrıtdımsa üzürlü sayın, mən yəni buna dözə bilmədim və kadrlara baxdıqca əsəbsizi keçirdim. Ona görə bunu deməyi özümə borc bildim. İndi isə keçək proqnozlara. Nə qədər paradoksal olsa da keçək. Çünki bunun da öz izləyiciləri var. Bəlkə də kimsə bezəcək deyəcək, siyasiləşdirməyin birbaşa proqnoz deyin. Amma mənim üçün bu daha vacibdir. Proqnoz bir gün olmasa da olar, amma deyim. Qoç bürcü, hər şey, yəni 11 sentyabrdan gedir. Amerikada o qoşa binanın partladığı gündür bugün həm də. Qoç bürcü, hər şey çıxardığınız qərarlardan asılıdır. Bədxisilətli şəxslərin atmacalarına vaxt itirməkdənsə, möhtəbər adamlarla işbirliyi yaradın. Unutmayın ki, kariyeranız yüksəliş ərəfəsindədir. Buğa bürcü, İstəyib istəməməyinizdən asılı olmayaraq bu təqvimdə işgüzarlığınız artacaq. Bu baxımdan iş prinsipinizdə bir çox yeniliklər nəzərə çarpacaq. Cəhd göstərsəniz, pul da qazanacaqsınız. Əkizlər bürcü. Sentyabra böyük ümidlər bəslədiyiniz bəllidir. Amma bu ümidlərə qovuşmaq üçün cəhdlər də etməlisiniz. Özünüzə alüdə olmaqdansa müştərək işlərə daha çox yer ayırın. Ruhdan düşməyin. Xərçəng bürcü. Adətən sentyabrın bu təqvimi sizin üçün həmişə böyük əhəmiyyət kəsb edir. Bu səbəbdən də qarşınıza çıxan hər bir şansdan yararlanmağınız vacibdir. Sirlərinizi hər kəsə açmayın. Şir bürcü. Təzə ayın təəssüratlarını, yəni sentyabrın təəssüratlarını, payız əhval ruhiyyəsini bir kənara qoyun. Çünki qarşınızda duran çoxsaylı vəzifələrin öhdəsindən gəlməyiniz lazımdır. Bugün oturaq işlərdən mümkün qədər uzaq olun. Qız bürcü. Hələ ki, sentyabrın gəlişi sizə xoş ovqat bəxş etməkdədir. Başqa cürdə ola bilməz, çünki indi hakimiyyətdə məhz sizin bürcünüzdür. Günorta yeni işlə bağlı sövdələşmə aparmaq olar. Tərəzi bürcü. Fəaliyyətinizdə müəyyən pasivlik müşahidə olunacaq. Odur ki, gücünüz çatmayan işlərdən yapışmamalısınız. Nahardan sonra yaxın ünvanda yaşayan yaxınlarınıza baş çəkin. Əqrəb bürcü. Məsləhətsiz hansısa addımı atmayın. Unutmayın ki, indi həyatınızın ən keşməkeşli dövrünü yaşamaqdasınız. Özünüzü itirməyin. Günün ikinci yarısında maraqlı hadisələrin şahidi və ya iştirakçısı olacaqsınız. Oxatan bürcü.
Təxminən saat 12-yə qədər gərgin situasiyalarla rastlaşacağınız gözlənilir. Ələlxüsus da həmkarlarınızla təmkinli davranmalısınız. Nahardan sonra isə xoş ovqat qazanacaqsınız. Oğlaq bürcü. Daxili narahatçılığınız tədricən səngiməyə başlayacaq. Üzləşdiyiniz proseslər sevincinizə səbəb olacaq. Ulduzlar təvəqqə edir ki, ağıllı adamların məsləhətlərini qulaq ardına vurmayasınız. Su tökən bürcü. İş və fəaliyyətlə bağlı olduqca düşərli gündür. Odur ki, əsas diqqətinizi bu istiqamətə yönəltməlisiniz. Münasibətlərdə isə ehtiyatlı olun. Böyük dəyişikliklər astanasındasınız və nəhayət sonuncu bürcümüz balıqlar. Qarşılıqlı münasibətlərdə yaranan anlaşılmazlıqları bir kənara qoyub aktiv fəaliyyətə başlayın. Bir daha oxuyuram, bəlkə kimsə mən çaşdım deyə anlamadı. Qarşılıqlı münasibətlərdə yaranan anlaşılmazlıqları bir kənara qoyub aktiv fəaliyyətlə məşğul olun. Hər hansı mübahisə və konflikt yalnız zərərinizə ola bilər. Bugün uzaq yola çıxmaq o qədər də səmərəli deyil. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.